var mı? Sen? Benim Xudavend. Bu saat gidelim buradan. Ey vay zamana. Ey çarxı gerdun. İbn-i Bəyiz. Dulluz çarxı hərrədən yoluq bir ustaya muavin. Yox. Dünənin ayağı çarxlısa. Perişan halımdan haber tutmadın. Kış oldu gözledim. Yaz oldu gözledim ki Xudavənd indice gələr, bu saat gələr. Tərvi. Ama sen unuttun. Unuttun İlqarını. Bütün günü ürəyimə qarxış eləyirdim ki sen unutsun. Gecələr qorxurdum, diş çəkirdim, dua eləyirdim ki Xoca Şirvinin Səmavi ruhu sen bütün belalardan nefsələsin. Səndən başqa bu dünyada heç kim yoxdur. Sen sen bana zulmü vermeye başladın. Yok. O vakit ki sen dağ başında qala sahibi oldun. O vakit ki adın diller ezber oldu. O vakit ki şöhretin ucalıp başın göylere değdi. O zaman sen yoksul kentçi kızını unuttun. Unudulan kadın budu. Unudulmayan kadın budu. Bu kadın burada kalacak. Eladım burada kalacak. Benim evimde. Benim evimde. Eyləş yigit var siz. Bil ki, qonaq kimi həmişə xatirin yanımızda əzizdir. Nə qərara gəldiniz? Sən Əzrək. Mümkün deyil. Tərxan sən. Mümkün deyil. Azin. Yox. Zərnisə. Mən də məclislə razıyam. Başa düşürəm, Babək. Sənin silahdaşları mənə yox deyincə çox əzab çəkdilər. Mənim şəhərim Azərbaycan sərhədlərindən çox-çox uzaqlardadır. Amma bilin ki, qiyam qaldırmış Həmədan Xürrəmilərinə yeganə ümidi yalnız sizsiz. Tezliklə yeni xəlifə Mövətəsimin qoşunları bizim üstümüzə gələcək. Ona görə izin ver, gəl çəkin, bəz qalasından bir bölü könüllü aparım. Əliboş Həmədana qayıtmaq mənim üçün çox ağırdır. Orada amma ümid eləyir ki, sən böyük qardaş kimi öz köməyini bizdən əsirgəməyəcəksən. Silah sarıdan işləriniz nə haldadır? 10 nəfərdən yalnız birinin qılıncı var. Qalanların baltadır, yabadır silahı. Tarixdə bu üçüncü dəfədir ki Azərbaycandan Həmədan şəhəri kömək istəyir. Birinci dəfə Makedoniyalı İskəndər qədim Ekbatanı mühasirə eləyəndə şəhər sakinləri bizdən imdad istəmişdilər. 1000 il sonra Ərəb cihangirləri Həmədana hücum eləyəndə Azərbaycan yenə köməyini əsirgəmədi. İndi mən üçüncü dəfə istəmirəm ki Azərbaycan Həmədana yox desin. Könüllü istəyirsən bizdən. Birinci könüllü mən. Bizi qorxutmuyur ağır döyüşlər. Amma o yerdə Həmədan yerləşib. Orada bizim atlı yiğidlər üçün savaş müşkül olacaq. Üstəlik düşmən əskəri 3 qat artıq olacaq.
Sayı çoxluğuyla onlar bize üstün gelecek. O sözü şimdi sen dedin. Bu hiç mümkün değil. Qoy hamı bu barədə öz fikrin desin. Sən Tərxan. Haqlısan Əzrək. Razıyam səninlə. Azin sən de. Razıyam sən deyənlə. Sən Tural. Mən də razıyam. Dayanın. Söhbət nədən gedir? Sənin qərarını rədd eləyirik. O vaxt ki söhbət sənin həyatından, sənin ölümündən gedir. Tək başına bu məsələni həll eləməyə ixtiyarın yoxdur. Ey igid başlar, əgər mən Babək Xürrəmidin... Babək Xürrəmidin nə dedisə eşitdik. Qoy indi ordu sərdarı Babək öz sözündəsin. Eləysə, oğul atası, Babəkin sözünü eşidin. Azərbaycan könüllülərini Həmədana, Babək oğlu Buğday aparacaq.